Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Başovaqəsəbəsində əsas prospekt yolu 50 metr məsafədə 2 mərtəbəli, 5 otağlı 2+4 formatında olan 3 mərtəbəli tipli 3 sot torpaq sahəsində həyət evimizi təqdim edirik sizə. Həyət evimiz illər bundan öncə sahibi tərəfindən inşa olunubdur. Diqqətli şəkildə nəzarət olunaraq inşa olunubdur qəşəng, bağlı bağçalı bir həyətdir. Müxtəlif meyvə ağacları, dekorativ eksotik ağaclar əkilib, evimizdə kamera sistemi var, darvaza və əl qapısı ayrı-ayrıdır. Burada meyvə ağacları var. Evimizin 3 və 4 tərəfinə keçmək hərəkət etmək mümkündür. Tam həyətimiz tam et daşlı, üzlənilib, mərkəzi kanalizasiya sistemi var. Evimizin üzü bahalı Birinci növ gülbah aqlaydaşla üzlənilibdir. Üç bir tərəfi, evimiz əşağı və əşası da satıla bilər. Qiyməti bu əraziyə görə sərfəlidir. Bir torpağın, bir sot torpağın burada qiyməti minimum 50.000 min manatdan başlayır. Gözəl aqlaydaşla üzlənilibdir. Kondisionerlər var. Dörd bir tərəfdən pəncərləri dəmir barmaqlarla əhatə olunub. Birinci mərtəbiyə burdan və evdən giriş mümkündür. Evin arxasına keçmək olur. Çox böyük bir həyəti var. Sağ, sol, arxa, ön tərəflərdə hərəkət etmək çox asanlıqla mümkündür. Gördüyünüz kimi, baxın, ağlaydaçla üzlənilib. İnfrastrukturə əl çatan bir mövqeydədir. Texniki otaq yerləşir və ehtiyatçu anbarı var evin. Cütsəy əkilmiş bir həyəti var. İsti sistemi, kombi, evimizin çıxarışı kupçası var. İpotekə tam yararlı bir sənəddir. Çox gözəl bir yerdə yerləşir. Evin içini sizə yaxından tanıdıq. Evimizin içə daxil olduq. Dəhliz çox böyük bir dəhlizdir. Gözəl divar kağızları, bahalı markalı divar kağızları ilə təmir olunub. Evimiz aşağıda yaşasız da satıla bilər. Giriş tərəf sol tərəfdə ilməzəm. 32 kvadratlıq salonu yerləşir. Bahalı və dəyərli əşyalar var. Qiymətlə razlaşmaq olarsa, əşyalarda qala bilər. Döşəmə qalın və bahalı həşam. Ağacdan olan döşəmədir. Salon kifayət qədər böyükdür. Bahalı əşyalar var, yenə xatırladıram. Qiymətlə razlaşma olarsa, Görə bilər. 1-ci mərtəbədə bir salon, mətbəx, sanitar qovşaq yerləşir. Sanitar qovşağımızsa 6 kvadrat, 7 kvadrat arası var, döşəmədən hiss etmədir. VLAN ilə boydadırla təmin olunub, çox bahalı divar kafeleyi ilə işlənilib. Bu elə bizim 1-ci mərtəbəsidir. Burda zirzəmi səy düşməyə olur. Zirzəmin hündürlüyü 2 metr 80 santitdir. 250 də bir saxlanc otağı, bir də böyük bir salon yerləşir. Baxın, çox böyükdür. Hündürlük kifayət qədər yaxşıdır. Burda elimizə saxlanc yeri. Montaj olunub. Bütünsə Çox düşündürdüyündə bir əlavə bir salondur, döşəmədə hiss etmədir. Burdan da həyətə çıxmaq mümkündür. İstirahət otağı kimi nəzərdə tutulub və hal-hazırda yaşayışlı bir evdir. Qiyməti də sərfəlidir, əsas yola da yaxındır. Üstünlükləri çoxdur, infrastruktur açısından bilmərli idi. Evin düz önündən Şəhər skametdə. Beynəlxalq avtostansiya istəyir. Marşrutlar keçir. Biz isə indi ikinci mərtəbəsinə qalxaq. İkinci mərtəbədə 3 yataq otağı, 2 balkon və sanitar qovşaq yerləşir. Evimizdə 3-4 ədəd kondisioner mövcuddur. Evimizin Otaqlarından biri 16 kvadrat ərazisi var. Uşaq otağı otağıdır. Baxın, divar kağızları var. Bu otaqdan balkona çıxış var. Təhliz çox böyükdür. İkinci 16 kvadratlıq yataq otağıdır. Böyük yataq otağı kimi istifadə olunur. Burdan da balkona çıxış var. 3-cü bir 14 kvadrat yarımlıq. Qonaq otağıdır, çox gözəl təmirlidir, ideal təmirdir. Təmirə ehtiyacı yoxdur, alan rahatlıqla girib yaşaya bilər. Heç bir şeyə ehtiyacı yoxdur. Hazır paket sənəti var. 3-cü mərtəbədə olan 10 kvadratlıq sanitar qovşağıdır, duş, masa, masaj kabini. Montaj olunub. Çox gözəl və bahalı divar kafləlləri və aksessorlarla təmir olunubdur. İndi isə mətbəxdə hissəyindən tanış edim. Evimizdə birinci qatda otuq mətbəx hissəsidir. Bahalı mətbəx mebeli var. Yəni xatırlaramsa, evimiz əşağı və əşyası da satılıbdır. Əşyasıs kombi və mətbəx mebeli daxildir. Kondisionerlər danışılacaq. Əşağı isə qiymət fərqli olacaq. Evimizin qiyməti 230 min manattan satışa çıxıb, 3 otaq baxsayınız dadır, çıxarışı qopçası var. Real alıcılarla qiymətlər razılaşma olacaq. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.